Hörmətli vətəndaşlar, şeyimizi davamlaşdırırız. Əndə tüvənli xəbərli, qısqa-qısqa xəbərli deyikdən ladı bolqayım. Prezident Trump 11-ci ayının 9-cu gün ətliyəndə Amerika Cungu şirkətçilir söhbət yığınıda təbrik sözü söz digəndə Amerika Çavşənin umum yüzlük və uzun müddətlik yazırosuz işqa kuç çıxırdı dəb görsət. Prezident Trump bunda görsət. Cungu bu məsələni nəyət tez, nəyətə asallı əl qılıb. Mənazər Cungu və bu dövlətlərin uluğra rəisi çakırıb, bilirmi? Sələ zor çıxırıb, məsələni tırışçallıq görüstüb, əl qılışınla girəb, Çavşan məsələ. Əgər o Xi Jinping qət iniyyət ki, kilidir qalıb olsa, işçiqam oraya çıxıdı, boş əhbisizdir. Prezident Trump Rusiyaya müraciət qılıb, mündaq dedi. Rusiya etinişlik bu əhvalını həl qılış üçün biz bilən həmkarlı iş gerek. 9-cu günü çüşdü muhburlarını kütüb eləş yığında Prezident Trump Çavşan məsələsini yana bir qətim yığız qaldı. Prezident Trump bunda görsətdi, Amerika Cungu rəhbərləri ötmüşdiki məğlubiyyət təcrübələrini qayta təkrarlamasızlıqa qoşuldu. Çavşan doğrusu bir xətərlik komiteti imzalığan qararlarını Umumizlik icra qılışqa, Çavşan qardılığan iqtisad imborgi siyasini küçə etişkə qoşuldu. Prezident Trump 9-cu günü Beycində Cungu Amerika şirkətçilərinə kütövləş mürasimdə söz davatqan notoq. Prezident Trump mündaq görsət, barlıq məsuliyyətçən dövlətdə qol tutuşub, Çavşan qural yaraq və məbləq bilən təminləşdi və Çavşan bilən soda bardı, soda da bardı kəldi qılışni Toxtuşu gerek. Yani bir mavzu, tiz xəbər. Prezident Trump Çavşan məsələsi müamilə qılışda Cungu ilə Amerika tez buluş gerek. Dikkat vətəndir. Cungu ilə Amerika tez buluş gerek. Mavzulu xəbər. 11-ci ayının 8-ci günü Dovi Torbiti ilan qılındı. Xəbər. Mündaq başlar. Amerika Qoşma Ştatının Prezident Trump Cungu Amerika şirkətləri yığınıda Çavşan məsələsi doğrusu toxtaldı. Cungu Amerika Çavşan məsələsinə nəhayət tezlik bilən cavab qaytırış lazım. Çavşan məsələsinə həm Cungu cavab qaytırış gerek, həm Amerika Qoşma Ştatları cavab qaytırış gerek. Prezident Trump Koreyada qatdıq gəp qıldı. Hərbi köç bilən muqimliqni qoqdaymız dedi. Mavzulu xəbər 11-ci ayının 7-ci günü Dovi Torbiti ilan qılın. Xəbər mündaq başlan. Prezident Trump Koreyada ziyarətini bolğanda 11-ci ayının 8-ci günü Koreya parlamentinin nutq sözüldü. O mundaq dedi. Hərbi köç bilən tinçliqni qoqdaymız. Koreya şənsiz buladığan ittifaqdaş dövlət. O çəndirib mundaq görsətdi. Bir neçə 100 milyard dolları məbləğ səlib texəmi küçdük. Hərbi qural yaraq sistemisə bərpa qılımız. Prezident Trump. Amerika Çavşan yerim arlıq yeqi yergi toxtuğan avamat qıllırıqa əb 35 bəlgilik hərbi körəkçi ayrı planlarını su astı yadır o barxudurini vəzipi icra qılışqa orınlaşdırdı. Yəni Çavşanını agahlandırıb bundaq dedi Prezident Trump. Çavşan sən bizni sınab baxma. Yəni, bir kiçik xəbər, Prezident Trump Asiya Tinç Okyan deydiğən siyasi atalığını rədd qılıb, indi Tinç Okyan deyən atalığını işlədi. Amerikanın Asiya siyasi aşqarlandı mavzulu xəbər 11-ci ayının 8-ci günü Vənbi Torbiti ilan qılındı xəbər mündaq başladı. Amerika Qoşma Ştatlarından Prezident Trump Asiya ziyarətini başlığanda dünya Prezident Trump'nın Asiya siyasi diqqət qılışqı başladı. Demək, bu Asiya siz bilən mən Asiyalıqla əməz, otları Asiyalıqlarla əməz, bütün dünya növbətdə Amerika Qoşma Ştatlarının Asiya siyasi nimə dəb diqqət qılıb atıdır. Nəyət Rüşən Özgürüş şiltişli ifadələn. Asiya siyasidir ki, Amerika Qoşma Ştatlarından Nəyət Rüşən Özgürüş isimli özgərtişlə. Məsələn, Asiya Tinç Okyan rayını bugün indi Tinç Okyan rayını dəb özgərtilir. Prezident Trump hükümet Asiya Tinç Okyan rayını diye isimli asta indi Tinç Okyan rayını da özgertti. Bunun arkasındaki məqsəd modda 10 adli əməs idi. Aksaray əməldarları ve Prezident Trump
özü hem Rayla'nın ismini atağanda Asya Tinç Okyan diye isimli şiltçiden saklanıp endilikte Yindi Tinç Okyan diye isimli şiltçiye başladı. Bu makalını beşidi biz kısaca sizlere tanıştırdık. Allah halası ikiler katılmak lüksimizde bu makalının ceryanını sözleyimiz. İsminizi bası örmettik vatandaşım. Vedini tolu bürüp gelip vedinin yöndüsünü çıkıl bulmayırken çünkü her dakika her kademde vakit özgürüp sizin kılığa işinizi başkaca uğurlap durduken. Ben ötkendi neyim dedim? Ötkendi sözge lüksilerimden ahırda muhakimi kılmen degen edim. Muhakimini başlayıp dursam meyge elike. Ot orduğan, çöp orduğan maşinle kip gelip muhakimeden tahtap kaldım. Sümrük silahını aldım, yalgançı hop kaldım. Beni keçiren hürmetli vatandaşlarım.